Rusiya Ukrayna müharibəsində qarşılıqlı hava hücumları davam edir. Rusiya qüvvələri bu gecədə Kiyevə dron hücumu edib, nəticədə paytaxtın bir neçə rayonunda yanğın qeydə alınıb, yaşayış evləri və avtomobillərin zədələndiyi bildirilir. Ukrayna ordusu isə Rusiyanın Kaluga vilayətinə PUA hücumu edib. Dronun qalıqları sənaye müəssisəsinin üzərinə düşüb, hadisə yerində yanğın baş verib. Sosial şəbəkələr PUA-nın neft emalı zavoduna düşdüyünü iddia edir. Xəsarət alanlar barədə məlumat yoxdur. Ümumilikdə gecə ərzində Kaluga üzərində 8 pilotsuz uçuş aparatı vurulub.